Belçika'nın paytaxtı Brüssel'də baş tutan NATO liderləri zirvəsi çərçivəsində Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla ABŞ lideri Joe Biden'in görüşü başa çatıb. ABŞ Prezidenti təkbətək və heyətlər arası görüş barədə ilk təəssüratlarını Prezident Erdoğanla çox yaxşı bir görüşümüz oldu cümləsi ilə ifadə edib. Türkiyə Prezidenti Erdoğan görüşdən sonra mətbuata açıqlamasında S-400 ilə bağlı bizim düşüncəmiz daha əvvəl nə idisə, eyni düşüncəni cənab Biden'a bildirdik deyə bildirib. Türkiyə lideri daha sonra Azərbaycana səfər edəcəyi ilə bağlı növbəti dəfə mesaj verib. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan iyunun 15-16-sında Azərbaycana rəsmi səfər edəcək, görüşlər keçirəcək. Görüşlərdə Türkiyə-Azərbaycan münasibətləri bütün aspektləri ilə nəzərdən keçiriləcək və iki ölkə arasında əməkdaşlığın daha da dərinləşdirilməsi imkanları müzakirə ediləcək.